Salam. Bugünkü onlayn mühazirəmizin mövzusu torpağın istilik, hava, su, qida rejimləri və onların əkinçilikdə nizamlanmasıdır. Məlum olduğu kimi, digər canlılar kimi, bitkilər də öz mövcud olduğu müddətlərdə konkret yaşayış amillərinə tələbat göstərirlər. Və bu tələbat bitkilərin bioloji xüsusiyyətlərinə uyğun olduqda onlar öz böyümə və inkişafını davam etdirir. Əgər o amillərin birinin çatışmazlığı müşahidə olunarsa, onda bitkilərin böyümə və inkişafında problem yaranır və bəzi halda isə onlar məhv olurlar. Ona görə əkinçilikdə yüksək məhsul əldə edilməsi üçün aparılan tədbirlər içərisində o cümlədən bitkilərin yaşayış amillərinə tələbatını ödəməklə yaşayış şəraitini yaxşılaşdırmaqdan ibarətdir. Bitkilərin yaşayış amilləri əsasən işıq, istilik, hava, su və qida maddələrindən ibarətdir. Bunlardan işıq kosmik amildir. Qalan digər 4 amil, istilik, hava, su və qida maddələri torpaq amili hesab edilir. Çünki həmin amillər bitkilərə əsasən torpaqdan ödənilir. Bax, ona görə biz bugünkü mövzunu seçərkən onun bitkilərə lazım olan amillərin əsas hissəsinin torpaqdan ödənilməsini nəzərə alaraq torpaq yaşayış amilləri kimi adlandırmasını qəbul etdik və bu amillərin optimal səviyyəsini torpaqda yaratmaqla biz bitkilərin həyat şəraitini yaxşılaşdırıb onların normal böyüməsini, inkişafını təmin edə bilərik. Mövzunun öyrənilməsi qeyd edildiyi kimi 4 plan əsasında, birinci planda bitkilərin istilik, ikinci, üçüncü, dördüncü planda isə uyğun olaraq hava, su və qida rejimlərinin nizamlanması öyrəniləcəkdir. Mövzunun öyrənilməsində biz əsasən kafedramızda hazırlanan ədəbiyyatlardan istifadə eləmişik və həmin ədəbiyyatlardan da istifadə olunmasını sizlər üçün tövsiyə edirik ki, bu ədəbiyyatlar son devirlərdə hazırlanmış ədəbiyyatlardır. Burada əvvəlki ədəbiyyatlarda əldə olunan ən lazımlı məsələləri, ən aktual problemləri nəzər alıb, həmin dərslərə daxil eləmişik. Ona görə bütün əkinçiliyin digər məsələləri kimi, o cümlədən həyat amillərinə aid olan məsələlər haqqında da həmin ədəbiyyatlarda kifayət qədər etibarlı məlumatlar vardır. Bundan başqa, Bozdrevin rəhbərliyi ilə 2008-ci ildə hazırlanmış əkinçilik dərsliyi həyat amillərinin öyrənilməsi üçün əhəmiyyətli dərslikdir. Bir də daha geniş məlumat almaq üçün siz internet məlumatlarından istifadə edə bilərsiniz. Dediyimiz kimi, bitkilərin tələb etdikləri istilik, hava, su və qida maddələri əsasən torpaqdan bitkiyə daxil olduğuna görə həmin amillər torpaq amili hesab edilir. Ona görə həmin amillərin idarə olunması da torpaqda uyğun rejimlərinin yaradılmasıyla həyata keçirilir. Demək, istiliyin, havanın, suyun və qida maddələrinin torpağa daxil olması, onların hərəkəti, sərfiyyatı, formalarının dəyişilməsi uyğun olaraq torpağın istilik, hava, su və qida rejimləri adlanır. Bu rejimlərin hər biri ayrılıqda bir-birinlə əlaqədərdir. Bir rejiminin nizamlanması digər rejimin də dəyişdirilməsinə səbəb olur və bunların hər birinin optimal səviyyəsini yaratmaqla biz bütün
torpaq rejimlərini, həm istilik, həm hava, həm su, həm də qida rejimini optimallaşdıra bilərik. Mühazirəmizin davamında bizə aydın olacaq ki, bu rejimlər hər biri bir-birinə təsir göstərir. Məsələn, torpağın istilik rejimi onun hava, su və qida rejimlərinə təsir edir. O cümlədən hava rejimi həm istilik rejiminə, həm su rejiminə, həm də qida rejiminə təsir göstərir. Nəhayət, su rejimi bitkilərin istilik, hava və qida rejimlərini dəyişdirir. Bax, bu qeyd elətdiyimiz rejimlər içərisində axırıncı rejim, bitkilərin, torpağın qida rejimi digər rejimlərə ya təsir göstərmir, ya da dolayı yoluna təsir göstərir. Yəni, qida rejiminin digər rejimlərə təsiri demək olar ki, azdır, yox dərəcəsindədir. Başqa amillər qida rejiminə təsir göstərir. Amma qida rejimini dəyişməklə biz, məsələn, tutaq ki, torpağın hava rejimini, su rejimini çox da dəyişə bilmərik və yaxud da onun istilik rejimini az dəyişə bilərik. Bax, biz indi bu məsələləri aydınlaşdıqca yekunda aydın olacaq ki, torpaq rejimləri içərisində ancaq qida rejimi istisna təşkil edir ki, o digər rejimlərə az təsir göstərir. Başqa rejimlərin qida rejiminə göstərdiyi təsirə nisbətən qida rejiminin digər rejimlərə göstərdiyi təsir azdır. Torpaqda istiliyin miqdarının optimallaşdırılması həm bitkilərin toxumunun cücərməsi üçün lazımdır, həm də onların fəal temperatura olan tələbatının ödənilməsi üçün. Hər bir bitkinin toxumunun cücərməsi üçün konkret miqdarda istilik tələb olunur. Bəzi bitkilərin toxumu torpaqda nisbətən temperatur aşağı səviyyədə olanda cücərtəmələ gətirə bilir, digərləri isə nisbətən 10 dərəcə, 12-14 dərəcə temperatura torpaqda toplananda öz cücərtilərini əmələ gətirir. Elə bu cəhətə görə də kənd təsərrüfatı bitkiləri, yazlıq kənd təsərrüfatı bitkiləri faraş və körpə yazlıq bitkilərə ayrılır ki, faraş mədəni yazlıq alaq bitkiləri daha erkən müddətə səpilir, çünki onların toxumun cücərməsi üçün nisbətən aşağı temperatura lazımdır. Ancaq körpə yazlıq mədəni bitkilərin səpini isə nisbətən sonrakı müddətlərdə aparıla bilər. Bu cəhəti nəzərə alsaq, qruplaşdırmadan aydın olunur ki, məsələn, yonca, kətan, qarabaşaq toxumlarının cücərtəri əmələ gətirməsi üçün torpaqda 2-3 dərəcə kifayət edir. Bu istiliyin miqdarı payızlıq buğda və arpanın toxumunun cücərməsi üçün 4-5 dərəcə təşkil edir. Kartof və çoğundurun əkini üçün uyğun olaraq 3-4 və 5-6 dərəcə. Qarğıdalı, sorqo, soya üçün nisbətən daha çox istilik tələb edən bitkilərin toxumunun cücərməsi üçün 10-12 dərəcə və o cümlədən tərəvəz bitkilərinin, pambığın toxumunun cücərməsi üçün 12-14 dərəcə istilik lazımdır. Bu, minimal temperaturadır ki, həmin aşağı temperaturada bitkilərin toxumları cücərti əmələ gətirə bilir. Həm toxumların cücərməsi baş verir, həm də cücərtilərin torpaq səthinə çıxması baş verir. Ancaq toxumların cücərməsi üçün optimal temperaturada müəyyənləşdirilibdir. Yəni, ən aşağı temperaturla bərabər optimal temperaturada lazımdır ki, bitkilərin toxumu ləngimədən lazım olan vaxtda cücərə bilsin. Optimal temperatura, minimal temperatura nisbətən toxumların cücərmə vaxtını təxminən 2-3 dəfə artırır, sürətləndirir daha doğrusu. Məsələn, əgər yonca toxumu torpaqda 2-3 dərəcə temperatura olduqda səpilərsə də onun cücərtinin alınması üçün 20-25 dərəcə gün vaxt lazımdırsa da, torpaqda temperatura 20-25 dərəcə olduqda onun səpilən toxumları 8 gün, 10 gün müddətində cücərtəmələ gətirə bilirlər.
Hətta yay aylarında, bax, iyun ayının, iyul ayının isti günlərində səpilən toxumlar 3-4 gün müddətində də cücərtəmələ gətirə bilir. Ona görə toxumların cücərməsi üçün lazım olan temperaturu bilməklə biz onların səpim müddətini müəyyən eləyib optimal müddətdə səpimini həyata keçirə bilərik. Sonra bitkilərin istiliyə tələbatında onların vegetasiya müddətində tələb etdiyi fəal temperaturanın cəmi öyrənilməlidir. Fəal temperatura bitkilərin vegetasiya müddətində tələb etdiyi 5 və ya 10 dərəcədən artıq olan istiliyin cəminə deyilir. Demək, həm 5, həm də 10, müsbət 5 və müsbət 10 dərəcədən artıq olan temperaturaların cəmi fəal temperatura adlanır. Demək lazımdır, bəs nə üçün həm 5, həm də 10 dərəcədən yüksək olan temperaturaların cəmi? Burada bitkilərin toxumunun cücərməsi üçün tələb etdiyi istiliyin miqdarı nəzərə alınır. Yəni, əgər bitkilərin toxumunun cücərməsi üçün aşağı temperatura tələb olunursa da, məsələn, yonca, kətan, qarabaşaq üçün 2-3, payızlıq taxıllar üçün 4-5 dərəcə, kartof üçün 3-4 dərəcə tələb olunursa da, onda həmin bitkilər üçün fəal temperaturanın cəmi hesablanır, müsbət 5 dərəcədən artıq olan istiliyin cəmini tapmaqla. Əgər bitkilərin toxumunun cücərməsi üçün 10 dərəcə və ondan artıq temperatura tələb olunursa da, onda onların fəal temperaturanın cəmi hesablanır, müsbət 10 dərəcədən yuxarı olan istiliyin cəmini toplamaqla. Bu müsbət 5 və 10 dərəcədən artıq olan temperaturanın cəminin hesablanması da hər gün üzrə orta sutqalıq istiliyin miqdarını öyrənməklə hesablanır. Məsələn, tutaq ki, bu gün üçün əgər orta sutqalıq temperatura 25 dərəcə hesab təşkil edirsə də, onda 5 dərəcədən yuxarı temperaturanın cəmi bu gün üçün 20 dərəcə, 10 dərəcədən yuxarı temperaturanın cəmi isə 15 dərəcə götürülür. Və bu qayda ilə bütün vegetasiya müddətində o 5 və 10 dərəcədən artıq olan istiliyin cəmini hesablamaqla bitkilərin vegetasiya müddətində tələb etdiyi fəal temperaturanı hesablamaq olar. Qeyd etmək lazımdır ki, çoxsaylı tədqiqatlarla müəyyənləşdirilib ki, hər bir bitkinin həm ümumi vegetasiya müddətinin başa çatması üçün və həm də onların mərhələlərinin keçməsi üçün müəyyən miqdarda fəal temperatura tələb olunur. Və bu temperatura toplanan halda bitkilərin inkişaf mərhələləri bir-birini əvəz edir və onların həm böyüməsi, həm də inkişafı normal gedir. Torpaqda istiliyin miqdarı torpağın istilik tutumu və istilik keçirməsinə görə müəyyən olunur. Torpağın istilik tutumu torpağın rəngindən, qranometrik tərkibindən, o cümlədən kimyəvi tərkibindən, torpaq səthinin reliefindən asılı olaraq müxtəlif olur, dəyişir. Yəni, məsələn, tutaq ki, qara rəngli torpaqlar, açıq rəngli torpaqlara nisbətən daha çox udma tutumu, istilik udma tutumuna qabil malikdirlər. Sonra nisbətən səthi az miqdarda çökək və hündür olan ərazilərin torpaqlarında istilik, hamar səthli torpaqlara nisbətən daha tez toplanır, arta bilirlər. Sonra torpağın kimyəvi tərkibi də, torpaqda olan mineraloji tərkib də, çürüntünün miqdarı da torpaqda istiliyin miqdarına təsir göstərir. Yəni, çürüntü ilə zəngin olan torpaqlar az çürüntülü torpaqlara nisbətən daha çox istilik tutma qabiliyyətinə malik olur. Ona görə də torpaqda istiliyin miqdarına təsir edən amilləri müəyyən eləməklə
və onları biz nizamlamaqla, torpaqda istilik rejimini optimallaşdırmaqla biz onun istiliyə, bitkilərin istiliyə olan tələbatını təmin eləyə bilərik. Torpağın istiliyi onun başqa rejimlərinə də təsir göstərir. Məsələn, tutaq ki, istiliyin dəyişməsi torpaqda havanın tərkibini də dəyişir. Torpaq havası ilə atmosfer havası arasında qaz mübadiləsi yaratmaqla torpağın hava rejiminə də təsir göstərir. Sonra bəzi qida maddələri var ki, onlar istilik az olduqda bitkilər tərəfindən zəif mənimsənilirlər. Məsələn, tutaq ki, kalsium, maqnezium elementi bitkilər tərəfindən aşağı temperaturada zəif istifadə olunurlar. Sonra torpağın o su rejiminə də istilik təsir göstərir. Torpaqda istilik çox olanda torpağın tərkibində olan suyun mütəhərrikliyi artır və o torpaqda nəmliyin saxlanılması da çətinləşir. Daha doğrusu o buxarlanmaya, istilik buxarlanmaya sərf olduğuna görə torpaqdan suyun itirilməsi baş verir. Torpağın rejimlərindən ən bitkilər üçün faydalı olanın da hava rejimidir. Hava bitkilərə digər canlılarda olduğu kimi həm tənəffüs üçün, həm də həmin canlılardan fərqli olaraq qidalanması üçün lazımdır. Çünki bütün canlılar havadan əsasən oksigeni mənimsəyərək tənəffüs üçün istifadə edirlər, ancaq bitkilər isə fotosintez prosesi əmələ gətirdiklərinə görə digər canlılardan fərqli olaraq həm də havadan müəyyən qədər qida maddələri mənimsəməklə demək fotosintez prosesində iştirak edib onların qidalanmasını təşkil edirlər. Demək bitki üçün hava həm tənəffüs, həm də qidalanma üçün lazımdır. Ona görə də torpağın hava rejiminin nizamlanması da faydalıdır. Torpağın hava rejiminin nizamlanması əsasən torpağa atmosferdən daxil olmasını təmin eləməklə həyata keçirilir. Yəni, torpaqda torpaq havası ilə atmosfer havasının tərkibində müəyyən müddətlərdən sonra fərq yarana bilər. O torpağa havanın diffuziya etməsi ləngiyən devirdə torpaq havası ilə atmosfer havasının tərkibində müəyyən qədər fərq yarana bilər. Torpağın atmosfer havasında bildiyiniz kimi bitkilər üçün lazım olan məsələn azotun miqdarı 78%, karbon qazının miqdarı 0-dan 3%, oksigenin miqdarı isə 21% təşkil edir. Ancaq torpaqda həm bitkilərin köklərinin tənəffüsü nəticəsində, həm də torpaqda yaşayan canlı orqanizmlərinin fəaliyyəti nəticəsində o azotun nisbətində dəyişikliyi müşahidə olunmur. Ancaq oksigenlə karbon qazının miqdarında müəyyən qədər fərq yarana bilər. Yəni, müəyyənləşdirilib ki, torpaq havasında azotun miqdarı atmosfer havasına olduğuna yaxın, təxminən 78-80% olduğu halda oksigenin miqdarı 5%-dən 20%-ə qədər, karbon qazının miqdarı isə 0,1%-dən 1,5%-ə qədər dəyişə bilər. Bax, burada torpaqda karbon qazının miqdarının çoxalması torpaq canlılarının və o cümlədən bitki köklərinin tənəffüsü nəticəsində ayrılan karbon qazının toplanması hesabına yaranır. Yəni, bildiyiniz kimi, bitkilər də tənəffüs zamanı oksigeni mənimsəyib karbon qazını buraxırlar. Əksinə qidalanma prosesində isə karbon qazını qəbul edib oksigeni xaric edirlər. Bax, ona görə də bitkilərdə qidalanma prosesi üstünlük təşkil edildiyinə görə
bitkilər havanı azotla zənginləşdirən orqanizm hesab edirlər. Digər canlılardan fərqli olaraq. Çünki onlar qidalanma prosesində həm də torpağa müəyyən qədər azot buraxırlar. Bu qidalanma prosesi bildiyiniz kimi belə gedir. Karbon qazı iki molekula su ilə birləşir və günəş şüasının bir də xlorofil danələrinin iştirakı ilə əmələ gəlir ilkin bəsit maddə olan karbon H2O, bir molekula su və oksigen. Sonraki mərhələdə ilkin azotsuz üzvü maddədən bitkilərin bioloji xüsusiyyətlərinə uyğun olaraq digər üzvü maddələr, o cümlədən şəkərlər, yağlar, zürallar, karbohidratlar və s. əmələ gəlir. Bitkilərin istilik rejiminin nizamlanması iki, üç yolla müəyyənləşdirməklə iki üsulda həyata keçirilir. Bitkilərin torpağın bağışlayan istilik rejimini nizamlamaq üçün həmi əsas və əlavə istilik mənbələrindən səmərəli istifadə etmək birinci, ikinci torpaqdan istiliyin itirilməsinin qarşısını almaq, üçüncü torpağın çox qızmasına yol verməmək yolu ilə bu üç şərti gözləməklə həmi fəal, həm də qeyri-fəal yolundan nizamlanır. Bitkiləri, torpağın həm istilik, həm su, həm də qida rejimlərinin fəal və qeyri-fəal yolla nizamlanması o deməkdir ki, fəal yolla nizamlanma bir vasitə maddi vəsait və əmək sərf etməklə həyata keçirilən üsullara deyilir. Ancaq o şəraitin optimallaşdırılması üçün heç bir əlavə xərç tələb elənmirsə də və yaxud da ora ayrı bir işçi qüvvəsi sərf olunmursa da, onda o qeyri-fəal adlanır. Məsələn, istilik rejiminin fəal yoldan nizamlanmasına aid edə bilər kənd təsərrüfatı bitkilərinin optimal müddətdə səpininin aparılması, sonra bitkilərin ərazinin relyefinə uyğun yerləşdirilməsi, məsələn, istiliyə daha çox tələb göstərən bitkilər ərazinin cənub ətəklərində, əgər yamaçlı ərazi təşkil edirsə də və yaxud da onun istiliyin daha çox günəş şüasının daha çox düşdüyü şərq yamaçlarında əkilməlidir. Əgər istiliyə nisbətən bitkilər az tələb göstərilsə də, onda o bitkiləri biz ərazinin şimal tərəflərində, şimal hissəsində əhməklə nisbətən o istilik rejimini qeyri-fəal yolla nizamlaya bilərik. Fəal yolla istilik rejimini nizamlaması üçün isə birbaşa hər hansı bir vəsait və əmək sərfiyyatı tələb olunur. Məsələn, tutaq ki, torpağa əlavə qızdırıcı vasitələrinin verilməsi, isti suyun torpağın suvarılmasında istifadə edilməsi, yaxud da torpaqda üzvü maddənin miqdarını artırmaq üçün peynin səpilməsi, sonra o qar toplama, qış aylarında torpaqda temperaturun istiliyin itirilməsinin qarşısını almaq üçün qarı toplayırlar ki, o qarın istilik keçiciliyi zəif olduğuna görə torpaqdan istiliyin itirilməsinin qarşısı alınır. Bax, ona görə istilik rejiminin nizamlanmasının fəal və qeyri-fəal üsullarından istifadə oluna bilər. Bu üsul dediyim kimi həm də torpağın qida və su rejiminin nizamlanmasında tətbiq edilir. Həm fəal, həm də qeyri-fəal üsullardan istifadə olunur. Sonra dedi ki, hava rejimin... Bir dəqiqə çox üzrəm, sualımız var, istəyəm onu... Buyurun, buyurun. Hüseyin dedi, son, bizim Hüseyin mənim qazırıq. Buyurun. İstilik və hava torpaq amilinə daxildirsə, torpaqsız becərmələ necə olur? İstilik və hava torpaq amilinə daxildirsə,
İstilik və hava torpaq amilinə daxil edirsə, bəli. Torpaqsız becərmədə necə olur? Biz tarla şəraitində becərilən bitkilərdən söhbət edirik də. Əkinlərin əsası tarla şəraitində aparılır. Əkinçiliyin də elə fərqləndirici xüsusiyyəti odur da, biz istifadə etdiyimiz bitkiləri tarla şəraitində becəririk. Tarla şəraitində də torpaqda əkilir o bitkilər. Əlbəttə ki, torpaqsız da bitkini yetişdirmək olur. Onun müxtəlif üsulları var. O halda, Hüseyin müəllim çox düzgün məsələni qoyur, o halda torpaq iştirak eləməyə bilər. Biz açıq tarla şəraitində əkinlərin idarə olunmasından danışırıq. Çox, mən əvvəlcə qeyd elədim, çox effektli nəticə alınır. Yəni, toxumun cücərməsi üçün az vaxt tələb olunur, çox qısa müddətdə baş verir. Ancaq burada bircə problem odur ki, o cücərtilər alınandan sonra, o isti olan müddətdə cücərtiləri qurumaqdan qorumaqda. Bax, o məsələni həll eləmək mümkün olsa, daha doğrusu suvarmaları biraz müəyyən müddətə qədər tez-tez təkrar eləmək lazımdır. Məsələn, torpağın səthini bitkilər örtənə qədər, o devrə qədər suvarmanı tez-tez aparıb, məsələn, yazda optimal müddətdə səpilən yonca qönçələməyə qədər bir dəfə sulanırsa da, yayda səpilən yonca qönçələməyə qədər 3 dəfə, 4 dəfə səpilməlidir ki, o tələf olmasın günəşin şuasından da. Bir problemi budur. Yoxsa onun heç bir başqa bir çətinliyi yoxdur ki, yayda səpiləndə yonca seyrəhim ola bilər və yaxud da başqa problemim olar. Əksinə, yayda bitkilərin əkilməsi onların vegetasiya müddətini qısaldır. Bu, yaxşı əlamətdir. Bu, vaxt itkisi nə az gedir da. Ancaq burada bir o su çatışmayan ərazilərdə torpağın o quruması baş verir, ona görə cücərtilər məhv olurlar. Bax, onu o quraqlıqdan qoruya bilsək, onda yay səpinləri yonca üçün yaxşıdır. Hətta avqust ayında da səpilə bilər. Avqust ayının əvvəllərində səpilən yonca demək, bir biçim əmələ gətirə bilir payıza qədər. Və yaxud da otarılmaya yarayır. Aydın, çox sağ olun. Demək, torpağın hava rejiminin nizamlanması əsasən torpaqda yumşatmalar aparmaqla gedir. Torpağın hava rejimi o vaxtı pozulur ki, torpaq çox küpləşməyə məruz qalır. Torpaqda hava həm sərbəst halda ola bilər, həm suda həll olmuş halda ola bilər, həm də xırda torpaq hissəcikləri səthində adsorpsiya olunmuş halda ola bilər. Bütün bu hava formalarından bitkilər, o cümlədən torpaq orqanizmləri istifadə edə bilirlər. Ancaq onların ən çox istifadə olunan forması sərbəst halda olan havadır ki, onlar bitkilərin kökünün tənəffüsü və digər orqanizmlərin torpaq mikroorqanizmləri üçün, torpaq canlıları üçün istifadə olunur. Torpağın havasının, biz atmosfer havasından olan tərkibi arasında olan fərqi qeyd elədik. Ona görə biz becərmələri aparanda o torpaqda toplanan artıq miqdarda karbon qazı və azalan miqdarda oksigen havadan daxil olan atmosferdən torpağa daxil olan havanın hesabına bərpa olunur. Ona görə biz ardıcıl becərmələr aparmaqla atmosfer havasının torpağa daxil olmasını, diffuziyasını təmin edib onun tərkibini dəyişdirməliyik və dəyişdirə bilərik və bununla da biz demək, torpağın hava rejimini bu yolla nizamlaya bilərik. Torpağın bitkilər üçün lazım olan rejimləri içərisində ən önəmlisinin biri də su rejimidir. Torpağın su rejimi ona görə əhəmiyyətlidir ki, bütün canlılar kimi bitkilər də suya tələbat göstərirlər. Yəni,
məsələn, bitkilərin ümumi kütləsinin tərkibində suyun miqdarını biz qeyd eləsək, yarpaqlarda olan suyun miqdarı təxminən 90-95%-ə qədər, gövdəsində suyun miqdarı 50%-ə qədər, toxumunda isə təxminən 12-14%-ə qədər ola bilir. Yəni, su bitkilərdə həmi onların qidalanma prosesində iştirak edir, həm də digər proseslərin, məsələn, tənəffüs prosesinin, böyümə prosesinin inkişafında suyun müəyyən qədər iştirakı olur. Buna görə torpağın su rejiminin nizamlanması da məhsuldarlığın yüksəldilməsini təmin edən əsas göstərici sayılır. Torpağın su rejimini nizamlanmaq üçün birinci növbədə onun su xassələrini bilmək lazımdır. Torpağın su xassələrinə onun su tutumu, su sızdırması, su qaldırması və su keçirməsi aiddir. Su sızdırma ilə bərabər yanlara doğru suyun sızdırmasında xüsusiyyəti öyrənilməlidir. Torpağın su tutumu dedikdə onun ümumi məsamələrinin neçə faiz su ilə dolması başa düşülür. Torpağın rütubətlənmə dərəcəsinə görə, tərkibində olan suyun miqdarına görə tam tarla rütubət tutumu var, tam su tutumu var, sonra havada quru halda torpağın nəmlənmə dərəcəsi var, bir də torpağın mütləq quru çəkisi var. Torpağın tam su tutumu onun bütün məsamələrinin su ilə doymuş vəziyyətinə deyilir. Ancaq torpaqda suyun o istifadə edilən formalarının, o kapilyar və higroskopik suyun miqdarının həddində olması nəmliyi torpağın tarla rütubət tutumu nəmliyi adlanır. Biz bunu mahiyyətini yaxşı başa düşmək üçün torpaqda həm də suyun formalarını bilməliyik. Torpaqda suyun formaları ola bilər sərbəst halda, kimyəvi birləşmiş halda, pərdə suyu, higroskopik su, kapilyar su və qravitasiya suyu. Bu suların əksəriyyəti torpaq hissəcikləri ilə çox sıxı əlaqədə olduğuna görə bitkilər onlardan çox halda istifadə edə bilmirlər. Bitkilərin istifadə edə bildiyi suyun formaları ancaq kapilyar və higroskopik sudur. Bu su formalarının miqdarının ölçüsü torpağın tarla rütubət tutumunun göstəricisidir. Yəni, torpağın kapilyar və higroskopik su tutumu onun tarla rütubət tutumunu xarakterizə edir, göstərir. Bir də torpağı biz, məsələn, analiz eləmək üçün tarladan götürüb kölgə şəraitində, laboratoriyada bir müddət saxlayırıqsa da, o havada quru vəziyyətdə nəmli adlanır. Burada nəmlik çox aşağı vəziyyətdə olur və orada olan nəmlikdən demək olar ki, bitkilər istifadə edə bilmirlər. Əgər biz torpağın müəyyən göstəricisini öyrənmək üçün onu quruduv, mütləq quru çəkiyə gətiririksə də, onda onun mütləq quru çəkisi o vəziyyətində heç nəmlik olmur. Yəni, demək istəyirəm ki, torpaqda nəmliyin dərəcəsi, miqdarı tam tarla rütubət tutumu həddinə də, tarla rütubət tutumu həddində, havada quru vəziyyətdə olan nəmlikdə və bir də mütləq quru vəziyyətdə müqayisə oluna bilər. Torpağın su rejimini nizamlamaq üçün biz həm də qeyd eləməliyik ki,
bitkilərinin toxumunun cücərməsi üçün, kənsalfat bitkilərinin toxumunun cücərməsi üçün konkret miqdarda su tələb olunur. Əksər bitkilər öz toxumunun cücərməsi üçün 50% toxumunun çəkisinin 50% qədər nəmlik qəbul etdikdən sonra cücərtə əmələ gətirirlər. Yəni o miqdarda nəmlik toxuma daxil olandan sonra toxumda oyanma başlayır və orada cücərtə əmələ gətirir. Bu cədvəldən gördüyünüz kimi əksər kənd təsərrüfatı bitkilərinin toxumları təxminən 40%-dən 60%-ə qədər öz çəkisinin 40-60%-ə qədər nəmlik qəbul edəndən sonra cücərir. Lakin noxud, çuğundur və pambıq bitkisinin toxumunun cücərməsi üçün isə təxminən öz çəkisi qədər də, yəni 100-120 demək faiz nəmlik qəbul eləməlidir ki, o toxumlar cücərtə əmələ gətirə bilsinlər. Sonra suyun bitki həyatında rolunu öyrənən zaman onun transpirasiya əmsalını müəyyən eləmək lazımdır. Yəni, transpirasiya əmsalı bitkilərin 1 qram quru maddəsinin əmələ gəlməsi üçün sərf etdikləri suyun miqdarına deyirlər. Əksər bitkilər 1 qram quru maddəsini əmələ gətirməsi üçün 450-500 demək qrama qədər su qəbul edirlər ki, 1 qram quru maddə əmələ gətirsinlər. Bu cədvəldən aydın olur ki, nisbətən az transpirasiya əmsalı qarğıdalıda müşahidə olunur. Sonra dənli taxıl bitkilərində məsələn 450-400-600 qrama qədər transpirasiya əmsalı təşkil edir və digər bitkilər isə məsələn tutaq ki, kartofdur, çuğundurdur, pambıqdır. Bunların transpirasiya əmsalı 300-600 həddi arasında dəyişir. Transpirasiya əmsalı da bitkilərin sudan istifadə etmə imkanının göstəricisidir. Hansı bitkilər ki, müəyyən miqdarda quru maddəsinin əmələ gətirməsi üçün daha çox su sərf eləyirlər, o bitkilərin suya olan tələbatı da çox olur. Ona görə də biz ərazidə o bitkiləri istifadə eləməliyik ki, o torpaqlarda lazım olan kifayət qədər nəmliyi yaradıb bitkilərin suya olan tələbatını ödəyək və oradan lazım olan miqdarda məhsul əldə eləyə bilək. Torpağın su rejiminin nizamlanmasında torpağın su mədaxil və məxaric balanslarını öyrənmək lazımdır. Suyun torpağa daxil olması mədaxildir. Suyun torpaqdan çıxması, kənarlaşdırması onun məxaric hissəsidir. Yəni, torpağa daxil olan su ilə torpaqdan məxaric olunan suyun miqdarını müqayisə eləməklə biz o ərazinin iqlim şəraitini müəyyənləşdirə bilərik. Torpağın su balansının mədaxil hissəsi təşkil olunur yağış sularından və yeraltı sulardan daxil olan suyun hesabına. Onun məxaric hissəsi isə təşkil olunur transpirasiya sərf olunan suyun miqdarından, buxarlanmaya sərf olunan suyun miqdarından, torpaq səthindən sızan suyun miqdarından, torpağın müəyyən qatlarından yanlara doğru sızan suyun miqdarından və bir də torpağın aşağı qatlarına sızan suyun miqdarından. Əgər torpağa daxil olan suyun miqdarı, yəni torpağın su balansının məxaric hissəsi, mədaxil hissəsi, məxaric hissəsindən çoxdursa da, onda o ərazidə kifayət qədər nəmlik toplanır və ərazi humid ərazi adlanır. Əgər su balansının məxaric hissəsi mədaxildən çox olan halda isə o ərazidə quraqlıq baş verir və ərazi arid ərazi adlanır. Ona görə biz bitkilərin suya olan tələbatını bilməklə, öyrənməklə və ərazidə su balansının hansı istiqamətdə dəyişməsini, orada
nəmlənməmi çox gedir, yoxsa quraqlıq mı baş verir? Onu nəzərə almaqla bitkiləri ərazidə əkib ondan istifadə edə bilərik. Yəni uyğunlaşdıra bilərik. Bitkilərin suvarma normasını da cəmi su sərfiyyatına görə hesab eləmək olar. Cəmi su sərfiyyatı dedikdə bitkilərin 1 hektar sahədən buxarlandırdığı suyun miqdarı nəzərə alınır. Bir var 1 hektar ərazidən buxarlanan su, bir də var məsələn məhsul vahidinin əmələ gəlməsi üçün sərf olunan su. O birinci adlanır cəmi su sərfiyyatı. Yəni 1 hektardan 1 hektar sahənin torpaqlarından məxaric olunan su adlanır cəmi su sərfiyyatı. 1 ton məhsulun əmələ gəlməsi üçün sərf olunan suyun miqdarı isə adlanır su sərfiyyatı əmsalı. Cəmi su sərfiyyatına görə suvarma norması hesablanıla bilər. Bu zaman nə nəzərə alınır? Məsələn, cəmi su sərfiyyatından biz biləndə ki, il ərzində o torpaqlardan nə qədər su sərf olunur, ümumiyyətlə sərf olunan suyun ümumi miqdarını öyrənəndən sonra həmən o ümumi illik su sərfiyyatından çıxılır, atmosfer çöküntüləri ilə torpağa daxil olan suyun miqdarı, sonra səfin müddətində torpağın əkin qatında olan nəmliyin miqdarını vegetasiyanın axırında, əkin qatında olan nəmliyin miqdarını toplayıb ümumi su sərfiyyatından çıxmaqla və bir də qurun suyunun, torpağa daxil olan qurun suyunun miqdarını çıxmaqla suvarma normasını müəyyən edirik. Yəni, belə də suvarma norması. Əgər tutaq ki, o cəmi su sərfiyyatı il ərzində torpaqdan 1200 kubmetr təşkil eləyirsə, 12000 kubmetr təşkil eləyirsə də mən nümunə üçün deyirəm. Bu rəqəmlər dəyişə bilər torpağın tipindən, havanın şəraitindən asılı olaraq. Məsələn 12000 kubmetr su sərfiyyatı vardırsa da bundan çıxırıq atmosfer çöküntüləri ilə torpağa daxil olan suyun miqdarını və bir də həmi toxum səpilən müddətdə həm də bitkilərin məhsulun əmələ gəldiyi, yetişdiyi müddətdə əkin qatında olan nəmliyin miqdarını və qurunt suyundan daxil olan suyun miqdarının cəmini çıxmaqla çatışmayan suyun miqdarını tapırıq ki, o da suvarma normasıdır. Yenə dediyim ki, məsələn, tutaq ki, cəmi su norması 12000 kubmetrdirsə də, onun 3, məsələn, tutaq ki, 500 kubmetri atmosfer çöküntülərindən daxil olursa da, torpağın həmi o səpin aparılan müddətdə, həm də bitkilərin vegetasiyasının sonunda, əkin qatında olan nəmliyin ehtiyatı 2000 kubmetr təşkil eləyirsə də, onda onları toplayıb cəmi su sərfiyyatından çıxmaqla qalan o, məsələn, 900000 kubmetr suyu suvarma norması kimi biz torpağa verməliyik ki, torpağın su rejimini nizamlayıb onların suya olan tələbatını ödəyək. Əvvəlcə dediyim kimi, torpağın su rejiminin nizamlanması da, istilik rejiminin nizamlanmasında olduğu kimi həm fəal yolla, həm də qeyri-fəal yolla nizamlana bilər. Məsələn, su rejiminin qeyri-fəal yolla nizamlanmasına aiddir səpinin optimal müddətdə aparılması. Biz əgər bitkinin toxumunun cücərməsi üçün tələb olunan istilik torpağa toplandığı müddətdə səpinə aparsaq, onda o atmosfer çöküntülərinin hesabına torpağa daxil olan sudan
müəyyən qədər əlavə istifadə eləyə bilərik. Yəni, optimal müddətdə səpin aparmaqla o torpaqda olan su rejimini müəyyən qədər məqsəd yönlü istifadə eləyə bilərik. Su, bitkilərin suya olan tələbatının ödənilməsində istifadə oluna bilər. Sonra bəzi bitkilər suya daha çox tələbkardır, bəzi bitkilər nisbətən az tələbat göstərir. Ona görə biz ərazidə o nəmliyin daha çox toplandığı yerlərdə suya daha çox tələbat göstərən bitkiləri yerləşdirməliyik. Nisbətən suya az tələbat göstərilən bitkiləri isə o ərazinin az nəmlik təminatı olan torpaqlarında əkib becərə bilərik. Yəni, bu ərazinin o coğrafi şəraitini, torpaq şəraitini nəzər almaqla biz orada nəmliyin miqdarına görə bitkiləri yerləşdirib, bitkilərin suya olan tələbatını qeyri-fəal yolla nizamlaya bilərik. Fəal yolla bitkilərin suya olan tələbatının nizamlanması isə, məsələn, suvarmalar, ən çox suvarmalar aparmaqla aparılır, həyata keçirilir. Biz suvarmaları vaxtlı vaxtında təşkil eləməklə bitkilərin bütün vegetasiya müddətində olan suya tələbatını ödəyə bilərik. Bitkilərin yaşayış amillərinə olan tələbatının bu vegetasiya müddətində müxtəlif dəyişmələr baş verir. Məsələn, tutaq ki, istiliyə ilk devirlərdə bitkilər nisbətən az tələbat göstərir, sonrakı devirlərə nisbətən. O cümlədən suya da tələbatında bitkilərin vegetasiya müddətində müxtəlif devirlərdə müxtəlif cür tələbat göstərirlər. Elə devir olur ki, bitkilərdə elə inkişaf mərhələsi olur ki, onlar daha çox suya nəmliyə tələbat göstərirlər. Həmin devirdə bitkilərin suya tələbatı ödənilməsə, başqa devirlərdə istənilən qədər bitkilərin suya tələbatını ödəmiş olsaq da, o suya tələbatının artıq olan devrində su çatışmamazlığı bitkilərin məhsuldarlığını kəskin azaldır. Həmin devir o bitkilərin suya daha çox tələbatı göstərdiyi devir, böhranlı devir adlanır. Deməli, biz bitkilərin hansı bitki növünün böhranlı devrinin hansı mərhələdə olmasını bilməklə həmin devirdə bitkinin suya olan tələbatını ödüyüb məhsuldarlığı kifayət lazım olan qədər artıra bilərik. O göstəricilər müxtəlif bitkilərdə müxtəlifdir. Məsələn, tutaq ki, taxıllar suya ən çox tələbat göstərdiyi devir, böhranlı devir onların boruya çıxıb sümbül əmələ gətirdiyi devirdir. Sonra qarğıdalıda süpürgə əmələ gətirdiyi devir onun böhranlı devirdir. Əksər tərəvəz bitkilərində meyvələrin yetişmə vaxtı onların suya olan tələbatının daha çox olduğu devir adlanır. Sonra məsələn, pambıqda çiçəkləmənin axırı və qozanın əmələ gəlməsi böhran dövrü adlanır ki, o devirdə biz pambığın suvarma suyunu gecikdirsək və yaxud da verməsək, onda demək olar ki, o bütün bar orqanlarını tökür və məhsuldarlığına kəskin azaldır. Ona görə bitkilərin böhranlı dövrünü nəzərə alaraq, onların suvarma, həmin devirlərdə suvarma suyuna olan tələbatını ödəyib, həm də torpağın su rejimini təmin eləyə bilərik. Bitkilərin tələb etdiyi həyat amillərindən ən əhəmiyyətlisinin biri də qida maddələridir. Ona görə torpağın qida rejiminin nizamlanması da əkinçilikdə vacib məsələ sayılır. Qida maddələri ilk növbədə bitkilərin bioloji kütləsini əmələ gətirmək üçün lazımdır. Yəni, bitkilər qida maddələrini istifadə etməklə onlar həm böyüyürlər, həm də inkişaf edib məhsul əmələ gətirirlər. Bitkilərin istifadə etdiyi elementlər əsasən makro elementlər, mikro elementlər, faydalı elementlər, problemli elementlər və kül elementləri kimi qruplaşdırılır. Kül elementləri o elementlərə deyilir ki, bitkilərin bioloji kütləsi,
yandırıldıqdan sonra onun tərkibində olan bəzi elementlər, o cümlədən azot, karbon, oksigen, qaz şəklində uçur və qalan maddələr küldə qalır. Ona görə o kül elementi adlanırlar. Bitkilərin biokütləsini əmələ gətirmək üçün ən çox istifadə edilən elementlər isə makro elementlər adlanır. Bu elementlərə karbon, oksigen, hidrogen, azot, fosfor, kalyum, kalsiyum, magnezyum, kükürt, dəmir və başqa elementlərdir. Bir də torpaqda nisbətən az, bitkilər tərəfindən az istifadə edilən mikro elementlər olur ki, onlar da sink, bor, mis, kobalt, molibden və digər elementlərdir. Bu mikro, makro elementlərin torpaqda ehtiyatı 10 tonlara qədər çata bilir və bəzi halda onlar bitkilər tərəfindən istifadə edilməyən formada olduqlarına görə bitkilərin qida maddələrindən çatışmazlığı müşahidə olunur. Ancaq mikro elementlər torpaqda 50 qramdan 500 qrama qədər bir hektar sahədə olduqda onların və bitkilərin həmin elementlərə olan tələbatı ödənilmiş olur. Dediyimiz kimi, bitkilərin istifadə etdiyi elementlərin bir qrupuna da faydalı elementlər deyilir. Faydalı elementlər o elementlərdir ki, onlar bitkilərin böyümə və inkişafına müsbət təsir göstərirlər. Lakin onların çatışmazlığı problem yaratmır. Bunlar adlanır faydalı elementlər, zəruri elementlər. Bu elementlərə misal olaraq, məsələn, natriumdur, alüminiumdur, silisiumdur. Onların torpaqda olması, bitkilər tərəfindən qəbul edilməsi məhsuldarlığı artırır. Olmadığı hal isə onların böyümə və inkişafında problem yaratmır. Sonra bəzi elementlər, xüsusən ağır maddələr, ağır elementlər problemli elementlərdir. Bunlar məsələn qurğuşundur, civədir, arsendir. Belə elementlər bitkiyə daxil olanda ya bitkinin özündə problem yaradır, ya da bitkidən sonra digər canlılar qida kimi istifadə edəndə onlarda müəyyən xəstəliklər yaradır. Ona görə həmin elementlərə də problemli elementlər deyilir. Bütün bitkilər bioloji məhsul əmələ gətirmək üçün torpaqdan müəyyən qədər qida maddələri istifadə edirlər. Tədqiqatlar bu qida maddələrinin miqdarı da bitkilər tərəfindən istifadə olunan qida maddələrinin miqdarı da müəyyənləşdirilibdir. Cədvəl onu göstərir ki, məsələn, payızlıq bitkilər üçün, payızlıq buğda, arpa üçün əgər 15 sentiner hektardan dən 30 sentiner köşən əmələ gətirirsə də, onda onların torpaqdan götürdüyü azotun, fosforun, kalyumun miqdarı uyğun olaraq 37, 19 və 36 kiloqram təşkil eləyir bir sentiner quru maddənin məhsulun əmələ gətirməsi üçün və onların istifadə elədiyi kalsiyumun miqdarı isə 9 sentinerdən maqnezyumun miqdarı 4 sentinerə qədər təşkil edir. Bu, qida maddələrinin məhsul əmələ gətirilməsində payı gördüyünüz kimi müxtəlifdir və bu müxtəliflik də həmin asılıdır o bitkilərin əmələ gətirdiyi məhsulun miqdarından həm də o məhsulun tərkibindən. Aydın məsələdir ki, nə qədər bitki çox məhsul əmələ gətirirsə də, onların sərf elədiyi qida maddələrinin miqdarı da artıq olacaqdır. Və gördüyünüz kimi, məsələn, şəkər çuğunduru hektardan 200 sentiner məhsul əmələ gətirdiyinə görə, torpaqdan götürülən azotun, fosforun və kalyumun miqdarı da başqa bitkilərin istifadə elədiyi azotun, fosforun miqdarından təxminən 2 dəfəyə qədər artıqdır. Bu, o
birbaşa məhsulun əmələ gətirməsinə sərf olunan qida maddəsinin miqdarıyla əlaqədərdir. Bundan başqa bir də o hansı məhsulu əmələ gətirirsə bitki, o məhsulun tərkibinə daxil olan element daha çox istifadə olunur. Məsələn, tutaq ki, zülal əmələ gətirən bitkilər azotdan daha çox istifadə edirlər. Karbohidrat əmələ gətirən bitkilər maqnezyum və fosfordan daha çox, kalium və fosfordan daha çox istifadə edirlər. Ümumiyyətlə demək lazımdır ki, bu qida maddələrinin bizim torpaqlarda ehtiyatı kifayət qədər var. Məsələn, tədqiqatlarla müəyyən elənib ki, Azərbaycanda daha geniş sahələrdə yayılan şabaldı torpaqlarla boz torpaqlarda azotun miqdarı şabaldı torpaqlarda 1 metr dərinlikdə hektarda 15 ton, boz torpaqlarda 8-10.5 ton, fosforun miqdarı şabaldı torpaqlarda 6-10.2, boz torpaqlarda 4-10.5, kaliumun miqdarı isə uyğun olaraq 18 və 12 ton təşkil edir. Cədvəldən göründüyü kimi kaliumun ehtiyatı başqa qida maddələrinə nisbətən azotun və fosforun miqdarına nisbətən çoxdur. Yəni ehtiyat əsasən çoxluğuna görə birinci yerdə kaliuma mənsubdur. Sonra azot daha çox torpaqlarda müşahidə olunur və nisbətən az miqdarda isə fosfor ehtiyatı var bizim Azərbaycan torpaqlarında. Burada şabalıdı torpaqlar əvvəlki köhnə ədəbiyyatda adlandırılan adnan verilibdir. İndi bildiyiniz kimi həmin şabalıdı torpaqlar boz qəhvəyi torpaqlar kimi qəbul edilən adlandırılmasında ona görə bu göstəriciləri boz qəhvəyi torpaqlara aid eləmək lazımdır. Bitkilərin torpaqda olan qida maddələrini mənimsəməsi üçün onların nisbətinin də müəyyən norması var. Müəyyən nisbətdə qida maddələri olanda bitkilər onlardan daha yaxşı istifadə edirlər. Məsələn, azotun, fosforun, kaliumun nisbəti taxıllar üçün ən yaxşı nisbət 1-in 0,5 1-ə nisbəti, çuğundur üçün 1-in 4,3 və 1,7-yə olan nisbətidir. O nisbətlər toplananda torpaqda bitkilər həmən qida maddələrini daha yaxşı istifadə edirlər. Torpaqdan torpağın qida rejimini nizamlamaq üçün başqa göstəricilərdə olduğu kimi, dediyimiz kimi, fəal və qeyri-fəal üsullardan istifadə olunur. Fəal yolla torpaqda qida rejiminin nizamlanması bir vasitə torpağa qida maddələrinin verilməsi ilə həyata keçirilir. Qeyri-fəal yolla qida rejiminin nizamlanmasında isə torpaqda olan qida maddələrinin hansı formada olmasını nəzərə almaqla ora dolayı tədbirlər həyata keçirməklə o qida maddələrinin mənimsənən formaya salınmasıyla əldə eləmək olar. Bu cəhətləri nəzərə alsaq, torpağın qida rejiminin nizamlanması 4 qrupa bölünür. Birinci, torpağa qida maddələrini verməklə, ikinci, torpaqdan bitkilərin çətin istifadə etdiyi qida maddələrini asan istifadə edilən formaya salmaqla, üçüncü, bitkilərin çətin istifadə edilən qida maddələrini mənimsəməsi üçün əlverişli şərait yaratmaqla və nəhayət dördüncü, torpaqdan qida maddələrinin itirilməsinin qarşısını almaqla. Bu üsulların hər birini tətbiq etməklə, məsələn, birinci üsulda torpağa mineral gübrə verməklə, ikinci üsulda torpaqda çətin mənimsənilən qida maddələrini asan mənimsənilən formaya salıb, onun növbəti bitki əkini üçün istifadə edilən formaya salmaqdan ibarət olmaqla, üçüncü, o şəraiti yaratmaq dedikdə, məsələn, tutaq ki, torpağın pH-ını dəyişməklə,
torpağın melioratif vəziyyətini yaxşılaşdırıb, istilik rejimini nizamlayıb, su rejimini nizamlayıb, o qida maddələrinin istifadə olunmasını yaxşılaşdırmaqla və nəhayət onun itirilməsinin qarşısını almaq üçün eroziya qarşı mübarizə aparmaqla biz torpağın qida rejimini də nizamlamış oluruq. Diqqətinizə görə təşəkkür edirəm.